Əsrlərin yaddaşında həkk olunan, əcdadlarımızdan miras qalan bilgiləri damla-damla öyrənərək addımladıq. Ayaqlarımız altında döşənən torpağı oyatdıq. Ona həyat verib bəhrəsini gördük. Elmimiz sahilsiz dənizləri fəth etdi. Dövlətimizin sərvəti artdı. Günün tələbinə səs verdik. Biznes əlaqələri qurduq. Elmimiz Azərbaycanı həm zəngin, həm də güclü etdi. Yüksək texnologiyalar aləmində yer aldıq. Səsimiz kosmosdan gəldi, ucaldı. Azərbaycan elmi inkişaf etsin, yaşasın, Azərbaycan dövlətinə, Azərbaycanın milli maraqlarına xidmət edəsin. Biz dayanmadık. İrəliyə, gələcəyə, inkişafa doğru gedirik. Azərbaycanı yenidən kəşf edirik. Azərbaycan Milli Elmlər Akademiyası 70 il sizinlə.